Salam. Kanal 13 internet televiziyasının efirində gizli məqamlar verişi növbəti buraxılışı efirdədir. Xoş gördük sizləri. Bugün dünyada geosiyasi vəziyyət və bunun Azərbaycana mümkün təsirləri barədə sizinlə fikirlərimizi bölüşəcəyik və mən belə deyim də qonağımızı sizə təqdim edirəm. Bizim bugünkü verilişimizin qonağı Ümid Partiyasının icra aparatının rəhbəri politoloq Talih Əliyevdir. Talih müəllim, xoş gəlmisiniz. Təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Ümumiyyətlə, yəni haqqında söhbət açılan mövzu və sizin də bildiyiniz kimi kifayət qədər Talih müəllim aktual mövzudur bugün üçün, bütün dünya üçün, o cümlədən xüsusilə məhz Azərbaycan üçün. Ümumiyyətlə, ümumi anlamda, ilkin baxımdan geosiyasi vəziyyəti bütün dünyada necə xarakteriz eləmək olar hal-hazırki dövrdə? Çox sağ olun, Rafiq müəllim. Mən ilk öncə həm sizə, həm Kanal 13-ün rəhbərinə təşəkkür edirəm ki, məni bugünkü verilişə dəvət eləmişsiniz. Həqiqətən də qeyd elədiyiniz kimi, mövcud geosiyasi reallıqlar, mən deyərdim ki, bir verilişin nəinki mövzusu, hətta günlərlə müzakirə oluna biləcək, müxtəlif istiqamətlər üzrə təhlil oluna biləcək bir mürəkkəb məsələdir. Bugün dünyanın müqəddəratı həll olunur. Bugün ayrı-ayrı ölkələrdə mövcud olan, xüsusilə də mən deyərdim ki, qeyri-demokratik ölkələrdə, üçüncü dünya ölkələrində rejimlərin yox, məhz üçüncü dünya ölkələrinin dövlətçiliyinin müqəddəratı həll olunur. Dünya artıq ara-sıra bilirsiniz ki, ayrı-ayrı ölkələrin nüfuzlu siyasətçiləri tərəfindən də bu fikirlər səsləndirilir ki, artıq üçüncü dünya müharibəsinin anonsu olubdur. Bu üçüncü dünya müharibəsinin başlanmasını, əlamətlərini biz harda görə bilərik? İkinci dünya müharibəsi bitdikdən sonra bilirsiniz ki, Birləşmiş Millətlər Təşkilatı deyilən nüfuzlu bir beynəlxalq təşkilat yaranmış ki, bu günlərin müstəqilliyi Dünya Birliyi tərəfindən tanınan ölkələrin demək olar ki, hamısı 200-ə yaxın dövlət Birləşmiş Millətlər Təşkilatının üzvüdür və bu qurumun vasitəsi ilə yeni bir dünya qaydası yaranmışdır. Yeni dünya düzəni formalaşmışdır ki, bu dünya düzəni də Sovetlər İttifaqının dağılmasına qədər demək olar ki, 5 daimi üzv tərəfindən bu və digər formada əməl olunurdu. Onların daha çox milli maraqları gözlənmək şərti ilə həmən qanunlar nəzərə alınırdı. Sovetlər İttifaqı dağıldıqdan sonra yeni bir dönəm başlamışdı. Bu dönəm, mən deyərdim ki, haradasa Ərəb Baharı deyilən bir dövrə qədər, 2010-cu ilə qədər davam etdi ki, bu dövrdə bir qütblü dünya formalaşırdı. Amerika Birləşmiş Ştatları və onun Avropalı müttəfiqləri sanki yeni dünya düzənini formalaşdırmağa çalışırdı. Amma o qeyd elədiyimiz tarixdən ki, Ərəb Baharı deyilən bir dövrdə bunu ilk öncə belə bir təsirət yaradılırdı ki, sanki ən klassik, qeyri-demokratik bölgə olan yaxın şərqdə demokratiya bərqərar olmağa başlayır. Bu həm istəyər Tunisdə baş verən məlum hadisələrdən sonra qısa bir süreç içərisində Misirdə olan inqilab, ardınca Liviyada baş verən qanlı faciələrdən sonraki dəyişikliklərdə və eyni zamanda bilirsiniz ki, həmin dönəmdə Yəmənin də prezidenti ölkəni tərk edib Səudiyyə Ərəbistanına belə deyək də mühacir etmişdi. Bu təsəvvür vardı ki, bu bölgəyə demokratiya gəlir. Amma Suriyə hadisələri başlayandan sonra və getdikcə də Suriyadakı böhranın dərinləşməsi artıq bunu bölgəyə demokratiyanın gəlişi kimi yox, böyük güclərin bölgə uğrunda yeni savaşı kimi qiymətləndirməyə başladılar və zaman keçdikcə də bu özünü çox açıq aydın hiss etdirməyə başladı. Necə ola bilər ki, 4 ildən artıq 4 ilə yaxındır mən deyərdim ki, 2012-ci ildən başlayan bir prosesdir. Suriya müharibəsi ölkənin demək olar ki, iqtisadiyyatı tamamilə məhv olubdur. Ölkə ərazisinin hardasa yarıdan çoxuna mövcud Bəşər Əsəd rejimi nəzarət edə bilmir və bu ölkədə iqtisadiyyatın olmadığı halda necə ola bilər ki, Bəşər Əsəd döyüşə bilir. Deməli, burada döyüşən Bəşər Əsəd deyil, Bəşər Əsədin arxasında duran digər dünya güclərdir. Bu güclərin də adını indi demək olar ki, hər kəs bilir, həm ekspertlər çəkinmədən bunu danışır, jurnalistlər bu barədə yazır ki, demək olar ki, İraqda uzun müddət döyüşən İran İslam Respublikasının belə deyək də, könüllüləri, müəyyən silahlı qüvvələrinə yaxın dairələr oldu ki, bilirsiniz ki, Bəşər Əsəd Suriyada azlıqda olan şiə etnik qrupunun, daha doğrusu dini məhzəbinin nümayəndəsidir və orada da İranın daha çox geosiyasi marağında olan məsələ budur ki, Əsəd rejiminin devrilməsi və regionda, Suriyada yeni bir dövlətin, yeni bir hakimiyyətin formalaşması İranın bölgədəki maraqlarına zərbə olmuş olur. Və o cümlədən Əsədin hakimiyyətdə qalmasına ən çox dəstəkləyən qüvvə, bilirsiniz ki, Birləşmiş Millətlər Təşkilatında Suriyaya qarşı embargolarının qoyulmasının qarşısına alan
Suriyaya qarşı Liviyada olduğu kimi havadan müəyyən təzyiqlərin edilməsi üçün hava məkanının qapadılması ilə bağlı qərarların almamasının başlıca səbəbi Rusiya oldu ki, öz veto hüququndan istifadə edərək BMT Təhlükəsizlik Şurasında bu qərarların almasını əngəllədi və bir yerə qədər də dolayısıyla Çin də dəstək verirdi. Çin də fərqində idi ki, Suriyanın bitirilməsi əslində Qərbin bölgədə öz hegemon maraqlarının təmin edilməsidir və bu bölgədə bilirsiniz ki, müsəlman coğrafiyası olmana yanaşı həm də zəngin neft coğrafiyasıdır və o neft sərvətlərinə birbaşa Qərbin nəzarət etməsi dolayısıyla qeyd elədiyimiz kimi Çinin də maraqlarında deyildi. Ona görə də münaqişə getdikcə daha çox öz mahiyyətinə uyğun olaraq görünməyə başladı. Əgər əvvəl bunu Suriyada bir xalqın diktatura qarşı mübarizəsi kimi təqdim edirlərsə, bəli. Sonradan baxmayaraq ki, Suriya müxalifətinin milli koalisiyasını da elan elədilər. Hətta həmin koalisiya bu günlərim Suriyada döyüşən Azad Suriya ordusunun əsas siyasi qanadı kimi də tanınır. Amma bu gün Suriya ərazisində demək olar ki, 2 yox, 3 və daha çox cəbhə mövcuddur. İkinci cəbhə əgər Qərb tərəfindən dəstəklənən siyasi müxalif qüvvələrdirsə, üçüncü cəbhə artıq Suriyanı və İraqın böyük bir hissəsini işğal etmiş IŞİD adlanan bir təşkilatın və yaratmış olduğu İslam dövlətinin silahlı qüvvələrdir ki, demək olar ki, region üçün də əsas narahat edici qüvvə kimi görünən, regionda ən dəhşətli insan fəlakətlərini, tarixi mədəniyyət abidələrini dağıdan bu qruplaşma tərəfindən həyata keçirilir. Amma əslində o IŞİD-in özü də bir müstəqil idarə, daha doğrusu müstəqil bir tərəf deyil. IŞİD özü də bəzi beynəlxalq güclərin bölgədəki maraqlarının ya formalaşdırılması ya da bu və ya digər dərəcədə qorunması ilə bağlı olan bir hərbi siyasi təzyiq vasitəsidir. Yer gəlmişkən bundan bağlı bir fikir ifadə edeyim ki, Rusiya Prezidenti Vladimir Putinin ilk mətbuat konferansında bu məsələdə toxunmuşdu ki, məhz bölgədə neft qaçaqmalçılığını zəngin neft qaçaqmalçılığını qorumaqdan ötəri IŞİD-i bəzi dairələr formalaşdırıb ortaqlaşmışdı. Hər halda Putin... Hətta Türkiyənin də adını çəkir. Bəli, o təbii Türkiyə və Qərbin adını bu məsələdə hallandırır. Amma bilirsiniz ki, IŞİD-in ən böyük partnyoru Bəşər Əsəd rejimidir. Əgər Putinin ittihamları tam doğru olursa, necə olur ki, IŞİD-in ən böyük partnyoru elə Rusiyanın dəstəklədiyi, Rusiyanın himayə elədiyi Bəşər Əsəddir. Təbii ki, burada mən deyərdim ki, deyilənlərdə bu və ya digər dərəcədə həqiqət payı var, amma yenə də proses hələ inkişaf elədiyindən, proses davam elədiyindən sadə vətəndaşlar, qeyri bu prosesin içərisində olmayan çevrələr həqiqətin tam nədən ibarət olduğunu çılpaqlığından bilə bilmirlər. Bu məsələni bu qədər geniş izah eləməkdə məqsədim bundan ibarətdir ki, qeyd elədiyimiz Suriya məsələsinin ardınıza bilirsiniz ki, Suriyadakı böhran dərinləşdikdən sonra IŞİD deyilən bir qüvvə meydana çıxdı, İraqın Mosul şəhərini zəbt elədi və qısa bir zamanda genişlənərək hətta bəzi məlumatlara görə də Azərbaycanın ərazisindən də çox böyük, geniş bir ərazidə öz hakimiyyətini bərqərar etmişdi. Və bu proseslərlə paralel bilirsiniz ki, Rusiya-Ukrayna münasibətlərinin kəskinləşməsi fonunda Rusiya günün birində öz qoşunu ilə, öz tankı ilə, topu ilə Kırımı işğal etdi. Qısa bir müddətdə də ildırım sürəti ilə, necə ki, vaxtı ilə Hitlerin bir ildırım sürətli planı var idi, işğal planı. Və eyni planın oxşarını Putin Kırımda tətbiq elədi. Qısa bir müddət ərzində Kırımda referendum keçirdi. Demək olarmı ki, Rusiyada əks mövqe çıxaraq, yəni sanki Qərbə, dolayısıyla Amerikaya belə deyə öz gücünü göstərmək istədi ki, yəni siz hələ vahid bir mərkəzdən dünyanı idarə edə bilmərsiniz. Tamamilə doğrudur. Yəni o qeyd elədiyimiz məsələdə Sovetlər Birliyinin dağılmasından sonra bir qütblü dünyanın artıq reallıqlarını qəbul etməyən, yenidən güclənən Rusiya Qərbə qarşı, dünya bir qütblü hökm eləmək istəyən Amerika və onun müttəfiqlərinə qarşı özünü güc göstəricilərini ortaqlığa qoyurdu və qeyd elədiyimiz kimi də bu hadisələrin baş verməsi məhz Ukraynada, yəni Kovic hakimiyyəti devriləndən sonra, hakimiyyətə qərb yönümlü qüvvələrin gəlişindən sonra bir növ Rusiyanın həm o yeni hakimiyyətə etirazı idi. Həm də onun arxasında duran Qərbə qarşı ki, biz də Ukraynada bu kimi hadisələr törədə bilərik və qeyd elədiyimiz kimi Kırımda keçirilən referendumun ardından Rusiya tərəfindən bu qanunlaşdırıldı. Federasiya Şurası müvafiq qanunları qəbul etdi və artıq bu gün Kırım Rusiyanın bir parçası kimi qəbul olunur bəzi dairələr tərəfindən. Və bu prosesin ardınca Donetskdə, Luqanskdə özünü qondarma, xalq respublikalarının yaradılması və özünü müdafiə batalyonlarının formalaşması Ukraynanın demək olar ki, faktiki iki yerə. Yəni, bu günlərim
Ukrayna mövzusunda aparılan Minsk bir razılaşması, bilirsiniz ki Ukrayna'nın da bağlı belə bir danışıqlar formatı müəyyənləşibdi. O formatda da Ukrayna tərəfi hətta özü belə ki Kırım məsələsini qabartmır. Onlar üçün bir prioritet məsələ Donetsk və Luganskdakı silahlı qruplaşmaların silahı yerə qoyaraq Ukraynanın tərkibində daha geniş muxtariyyəti olan bir muxtar bölgə kimi qəbul olunması. Bu sadaladığımız faktlar ondan irəli gəlir ki, bax bütün bunlar 3-cü dünya müharibəsinin göstəriciləridir, əlamətləridir. Artıq vaxtilə Lenin inqilaba belə bir tərif vermişdi ki, yuxarılar əvvəl kimi idarə edə bilmir, aşağılarda idarə olunmaq istəmir. Bütün bunlar onu göstərir ki, 2-ci dünya müharibəsindən sonra formalaşmış beynəlxalq təşkilatlar, Birləşmiş Millətlər Təşkilatı başda olmaqla onun tərəfindən qəbul olunmuş və ayrı digər dövlət üzv dövlətlər tərəfindən də imzalanmış ayrı-ayrı sahələri, istiqamətləri özündə əks etdirən beynəlxalq hüququn predmeti olan konvensiyalar, digər hüquq sənədlər qüvvəsini itirmiş vəziyyətdədir bu günlər. Bu dövlətlərin ərazi bütövlüyünə edilən təzyiqlər, digər istiqamətlərdə aparılan hərbi əməliyyatlar artıq beynəlxalq hüququn keçərsizliyini və beynəlxalq təşkilatlarında legitimliyini, nüfuzunun itirilməsi anlamına gəlir ki, bugün dünya hüquq müstəvisinin bir güc müstəvisini adlayıbdır. Bugün qlobal güclər, beynəlxalq güclər problemləri öz arasında güc müstəvisində həll etmək istəyir ki, bunun da növbəti bir mərhələsi olaraq artıq yenidən Sovetlər dönəmində Qərbin SSR-ə tətbiq etdiyi gizli silah işə düşübdür. Bu gizli silahın da adı iqtisadiyyatın çökdürülməsi siyasətidir. Və bilirsiniz ki, Rusiya iqtisadiyyatı nə qədər şaxəli iqtisadiyyat olsa da ölkə büdcəsinin əsas gəlir mənbəyi neft və qazdan formalaşan gəlirlərdir ki, əslində SSR-i dağılandan sonraki neftin qiymətində əldə olunan artış hazır ki, Rusiya hakimiyyətinə imkan vermişdi ki, ilk növbədə özünün hərbi arsenalını yeniləsin. Bununla bağlı hətta çox nüfuzlu beynəlxalq hərbi ekspertlər də, hərbi jurnallar da bunu faktorlara təsdiq edirlər ki, keçən 20 il ərzində ən modernləşmiş hərbi arsenal məhz Rusiyaya məxsusdur. Əgər Amerika bu gün dünyada havadan və dənizdən daha güclü hərbi arsenala malikdirsə, Rusiya öz hərbi arsenalını müasirləşdirmək baxımından daha çox vəsait xərcləmiş, bu istiqamətdə yatırım etmiş bir ölkədir. Və bütün bu imkanlar qeyd elədiyimiz dövrdəki bir qütblü dünyada neftin qiymətinin fantastik dərəcəyə qədər yüksəlməsi imkan vermişdir ki, Rusiya yenidən o itirilmiş ərazilərini, itirilmiş nüfuzunu bərpa etmək istiqamətində bir canfəşanlıq eləsin və biz bugünlərin bu hadisələrin şahidi oluruq və qeyd elədiyim kimi bu dünyanı təhlükəli yeni bir qaranlıq tünelə gətirib çıxartmışdı ki, artıq 3-cü dünya müharibəsi başlanacaq, tarix hansı tarix seçiləcəksə, o bizim yaşadığımız 2015-ci ilin indiki dövrə qədər olacaq bir tarix götürüləcəkdir ki, bu ola bilər ki, tutalım IŞİD-in yarandığı tarix olacaq, ola bilər Kırımın işğal olunduğu tarix olacaqdır, ola bilər ki, 3-cü bir tarix olacaqdır, amma mən əminəm ki, bizim yaşadığımız tarixdən öncəki bir tarix 3-cü dünya müharibəsinin başlanmasına səbəb olmuş tarix kimi bəli, qəbul olunacaqdır. Və getdikcə də proseslər bu istiqamətdə, hətta qeyd elədiyim kimi, Putinin illik hesabatında da çox sərt ritorikası vardı. Putinin demək olar ki, danışığı ritorika idi ki, Ukrayna xalqı çox ağır ifadə ilə təqdir olundu, Türkiyə və Türkiyə hakimiyyətinə qarşı çox ağır ifadələr işlədildi. Normalda bu cürə ifadələrin, xüsusilə də Rusiya kimi böyük bir dövlətin başçısından eşitmək, hətta belə deyək də, ciddi adamlar tərəfindən ağla belə gətirilməzdi ki, belə ifadələr işlədilə bilərdi. Amma bu günlərin bu ifadələr işlədilirsə, artıq tərəflər bir-birinə o zor müstəvisində həm təzyiq edirlər, həm də şantaja çəkirlər. Və o qeyd elədiyimiz kimi ki, bu proseslər artıq belə deyək də, dünyanı təhdid edən proseslərdir və getdikcə də daha dərinləşən problemə çevrilir. Bunun bizim ölkəmiz üçün mümkün təsirləri barəsində nə kimi fikirlə söyləyə bilərik? Mən elə ona gəlmək istəyirdim ki, ümumiyyətlə, yəni belə deyim də, geosiyasi vəziyyət haqqında ətraflı məlumat verdiniz, amma yəni Azərbaycan təbii ki, həmin o geosiyasi vəziyyətdə bəlkə də ilkin baxımdan o qədər də belə deyim də, əhəmiyyətli görünməsə də, amma Azərbaycan da təbii həm iqtisadi, həm siyasi, həm coğrafi mövqeyi baxımından, eyni zamanda Azərbaycanın özünün mövqeyi baxımından, burada Qarabağ məsələsi var, İran məsələsi var, din faktoru var, eyni zamanda keçmiş bağlılıqları var, Rusiya məsələsi, eyni milli etnik kökəni Türkiyə tərəfi var və digər məsələlər və Azərbaycanın özündə də əslində Avropaya inteqrasiya məsələsi, Qərbə inteqrasiya məsələsi, eyni zamanda bu daxildə olan müəyyən məsələlər, yəni ümumiyyətlə bu proseslərdə Azərbaycanın vəziyyəti və Azərbaycana belə deyək də, o mövzumuzun adına dedikmi, yəni mümkün təsir
təsirləri nədən ibarət olar sizcə bu prosesin? Rahman müəllim, çox sağ olun bir daha o sualı xatırlatdığınıza görə. Mən çıxışımızın əvvəlində bir ifadə işlətdim ki, əslində müasir reallıqlar 3-cü dünya ölkələri və Azərbaycan da bilirsiniz ki, inkişaf etməkdə olan 3-cü dünya ölkələri kateqoriyasına aiddir. 3-cü dünya ölkələrində rejimlərin müqəddəratını deyil, o dövlətlərin müstəqilliyi müqəddəratını həll edən bir mərhələyə daxil olubdur. Bugün Rusiya, belə deyək də, Kırımı işğal eləyəndə, Luganski, Donetski separatçı rejimləri formalaşdıranda heç də Ukrayna hakimiyyətinə, Ukrayna xalqına məsləhətləşmədi. Oxşar hadisələri qeyd elədiyimiz kimi İraqda baş verən Təbii hadisələrdə, Suriyada baş verən, yəni o qlobal güclər ki var, dünyanı yenidən öz nüfuz dairəsində görmək istəyən güclər ki var, bunlar 3-cü dünya ölkələrinin o qədər də milli maraqlarını nəinki nəzərə almaq istəmirlər, hətta onların milli maraq deyib ortaya qoyduqları dirənişi mövqeyi mümkün qədər hətta belə deyək də o həmin ölkələrdə separatizmi gücləndirməklə, həmin ölkələrdə məhzəb ayrı seçkilini yaratmaqla, iqtisadi problemlər yaratmaqla, bəli, hakimiyyət içi savaşın dərinləşdirilməsindən belə çəkinmədən, yəni mümkün ola bilən hər bir şey etməyə hazırdırlar ki, həmin ölkələrin, onların dünyanın yenidən belə deyək, öz nüfuz dairəsinə cəlb etməsi siyasətinin qarşısında dayanmasınlar. Mən bu baxımdan Azərbaycan dövlətini həqiqətən də riskli bir bölgə kimi görürəm. Bilirsiniz ki, bu günlərim daha çox savaşın episentri, mərkəzi Yaxın Şərq və o cümlədən MDB məkanıdır. Daha çox bu coğrafiyada mən deyərdim ki, qlobal güclər bilavasitə öz aralarındakı nüfuz savaşını dərinləşdirir və bu bölgəyə daha çox nüfuz etməklə bağlı mübarizə aparırlar. Və bizim situasiyanı getdikcə biraz da çətinləşdirən son zamanlar Rusiya təyyarəsinin Suriya ərazisində Türkiyə tərəfindən vurulmasından sonra baş verən hadisələrdir. Bilirsiniz ki, uzun müddət idi ki, Rusiya ilə Türkiyə çox dərin iqtisadi, siyasi əməkdaşlıq içərisində idi. Hətta onların bir özləri arasında strateji bir planlar vardı ki, iki ölkə arasındakı iqtisadi dövriyyəni 100 milyard üzərinə qaldırmaq. Amma həmən məlum hadisədən sonra demək olar ki, bütün iqtisadi sahədə əlaqələr sıfırlanmış vəziyyətdədir. Bu sırədə bu məsələdə Rusiya tərəfi çox israrlı və biraz da çox qəzəbli davranır. Baxmayaraq ki, Türkiyə bu məsələləri yenidən bir masa arxasında əyləşib, müzakirə edib, mümkün qədər ortaq əl nöqtələrini tapmağa çalışırlar. Amma bu qeyd elədiyim kimi bizdən asılı olmayan məsələlərdir və Azərbaycan hakimiyyətinin də izlədiyiniz isə bu hadisə ilə bağlı mövqeyi olduqca çox ehtiyatlı və biraz da sanki tərəfləri barışdıra biləcək eyhamlarla zənginidir. İlk, bilirsiniz ki, bu məsələ ilə bağlı münasibəti Azərbaycan Respublikası Prezident Administrasiyasının Beynəlxalq Əlaqələr Şöbəsinin müdiri Novruz Məmmədov ifadə elədi özünün Twitter səhifəsində ki, biz baş verən vəziyyətdən narahatıq, amma Türkiyə bizim qardaşımız, dostumuz, Rusiyada əsas müttəfiq ölkələrdən biridir, bu üzrə ifadə edirlər və daha sonra Xarici İşlər Nazirliyi və Prezident səviyyəsində bu məsələlərə münasibət bildirildi. Amma bilirsiniz ki, bu münasibətlərin körlənən ilk gündən Türkiyənin Xarici İşlər Nazirliyi ilk xarici səfər kimi, yəni yeni qurulan hökumətin Xarici İşlər Naziri kimi ilk səfərini Azərbaycana etdi. Ardınca Türkiyənin baş nazirinin Azərbaycana olan səfəri və bu səfər çərçivəsində də kifayət qədər mən deyərdim ki, Türkiyə-Azərbaycan dostluğuna biraz da parıltılı olan mesajların verilməsi, bəyanatların səsləndirilməsi və Azərbaycanın bu məsələlərdə, Azərbaycan prezidentinin də ki, bəzi bu məsələlə bağlı mövqeyi oldu ki, biz Türkiyə ilə hər zaman bir yerdə olmuşuq və bundan sonra da bir yerdə olacağıq. Bu biraz ehtimal verirdi ki, Azərbaycan bu məsələlərdə nə qədər olmayan üstü örtülü olsa da, çox ustalıqla doğrusa da Türkiyəni daha çox dəstəkləmiş olacaqdı. Amma bilirsiniz ki, bir neçə gün bundan öncə Amerika Kongresində Respublikası nümayəndə tərəfindən, yəni nümayəndələr partiyasının üzvü olan Chris Smith tərəfindən Azərbaycanda Demokratiya Aktı adlı bir sənəd təqdim olundu, qanun layihəsi təqdim olundu və burada kifayət qədər Azərbaycan hakimiyyətinin demək olar ki, bütün hökumət üzvlərinə, məhkəmə hakimiyyətinə, parlament hakimiyyətinə, təhlükəsizlik qüvvələrinə sanksiyaların tətbiq olunması nəzərdə tutulur. Həmin o qanun layihəsində onların Amerikaya çıxışını yasaq qoyan vizalar tətbiq olunması nəzərdə tutulur və nəinki onlarla, hətta onlara yaxın olan, onların biznesini idarə edən, onlarla şərhlik, ortaqlıq olan hər kəsə bir sərt təpkinin olmasını özündə ehtiva edən bir qanun layihəsi təqdim olunubdur. Doğrudur, bu qanun layihəsi hələ ki bir kongresmen tərəfindən təqdim olunubdur, bu layihədir. Amma hər halda biz bilirik ki, nə qədər bizim hakimiyyət nümayəndələri bunu bir erməni pərəstin mövqeyi kimi təqdim eləmək istəsələr də
kongresmenlər ermənipərəst ola bilər, digər bir ölkənin də lobbisini həyata keçə bilər, amma onlar ilk növbədə bilirlər ki, orada Amerikanın maraqlarını müdafiə edirlər və Amerika dövləti adına çıxış edirlər. Bu məsələlərdə Amerikanın strateji maraqlarına təs düşən bir məsələ olarsa, çünki biz bunu zaman-zaman istər senator seçkiləri olsun, istər kongresə seçkilər olsun, istər prezidentliyə və yaxud vise prezidentliyə seçkilərdə namizədlərin zaman seçki öncəsi ermənilərə nə vəd etdiyini və seçkidən sonra bu məsələlərin demək olar ki, böyük əksəriyyət üzərinə qayıtmadığının şahidi olmuşuq. Amma bu məsələ indi səsləndirilirsə, mən çox istərdim ki, Azərbaycan hakimiyyəti də bunu ictimaiyyət üçün PR olaraq desinlər ki, bunu ermənipərəstliyi ilə edir. Amma fərqində olmalılar ki, bu təkcə ermənipərəstlik deyil. Burada həm də Azərbaycan hakimiyyətinə təzyiqin mesajları verilir. Və görünür ki, bu mərhələdə anlaşma hansısa formada olmayacaqsa, o qanun tam formada olmasa da müəyyən əsliklərlə də olsa belə qəbul oluna bilər və o qanunun qəbul olunması mən deyərdim ki, Azərbaycanın vəziyyətini belə çətinləşdirəcək. Tarih müəllim, üzr istəyirəm. Bir şeyi gəlin dəqiqə. Siz necə fikirlər, sizin fikrinizcə? Bu Azərbaycanda doğrudan mı orada göstərilən, o qanun layihəsində göstərilən kimi demokratik belə deyim də dəyərlərə çağırış kimi, demokratik addımların atılmasına çağırış kimi mi dəyərləndirə bilərsiniz? Yoxsa sizcə bu doğrudan mı yəni Amerikanlar belə deyim Azərbaycanı hesab edirlər ki, Rusiya pərəst mövqe tuturlar və buna belə deyim də buna qarşı bir addım kimi qiymətləndirmək olar. Bunu necə qiymətləndirərsiniz? Biz bu məsələ həqiqətən bir mənalı qiymətləndirmək çətindir. Bilirsiniz ki, Amerika Birləşmiş Ştatları Azərbaycan müstəqilliyini tanıdığı gündən bu günə qədər Azərbaycanda çox sayılı layihələr həyata keçirmiş, Azərbaycan hakimiyyəti ilə davamlı olaraq bu istiqamətdə məsləhətləşmələr aparmış, Azərbaycanın demokratikləşməsi ilə bağlı xeyli həm tövsiyələr vermiş, tövsiyələr vermiş və əməkdaşlığın genişlənməsi üçün müxtəlif təşəbbüslərlə çıxış etmişdir. Burada məsələnin bu tərəfi də var, qeyd etdiyiniz kimi ki, yəni burada Amerikanın Azərbaycandakı mövcud vəziyyətdən narazılığı da ifadə olunduğu kimi öz əksini tapır. Digər bir tərəfdən də Azərbaycan hakimiyyətinin bayaqların biz söhbətimiz əsasında mən oranda qeyd elədim ki, indi rejimlər 3-cü dünya ölkələrinin, o qlobal güclərin qlobal maraqları qarşısında əngələ çevrilirdi. Artıq onlar o əngəlləri aşmaqdan ötəri istənilən vasitədən istifadə edirlər. Və bu günlərimdə əslində Azərbaycana həm də o öz problemləri xatırlanır ki, sənin bu kimi problemlərin var. Yəni ona görə də bu problemləri həll etməyəcəyən təqdirdə sənin üçün Amerika tərəfindən müxtəlif o sənəddə qeyd olunduğu sanksiyalar tətbiq oluna bilər. Və mən o sanksiyaların tətbiq olunacağı təqdirdə Azərbaycan hakimiyyətinin haradasa Rusiya yaxınlaşmasından çox narahatam. Nə mənada yaxınlaşmasından narahatam? Əgər bu məsələdə Azərbaycan hakimiyyəti Rusiya ilə kifayət qədər məsafə qət etmiş olacaqsa, Azərbaycanda indiki bizim bu əlimizdə olan, çox az sayda olan və demək olar ki, demokratiya kimi çox da qəbul etmədiyimiz resurslar da əlimizdən alınacaq. Yəni, Azərbaycanda bir Belarusiya modeli yarana bilər. Çünki Azərbaycan Rusiyaya yaxınlaşdığı təqdirdə artıq belə deyək də, itirəcəyi bir şeyləri qalmadığına görə, sırf Rusiyanın yanında yer alacağı təqdirdə bugün bizim qani olmadığımız, amma çox az sayda olan bu demokratik təşəbbüslər ki var, söz azadlığının ən azı sosial şəbəkə və internet üzərindən olan imkanların da məhdudlaşması. Tarih müəllim, doğrudan mı çətindir, üzr istəyirəm, doğrudan mı çətindir açıq mesaj vermək ki, mən ya belə deyim də, Qərb yönümünü dəstəkləyirəm, ya vaxt məsələn Rusiya meyilliyəm, yəni Qazaxıstan kimi, Belarusiya kimi. Yəni doğrudan mı bunu birbaşa söyləmək və açıq mövqə qoymaq çox çətindir? Əslində, Azərbaycan hakimiyyətinin uzun illər öyündüyü balanslaşdırılmış xarici siyasət bugün bizim vəziyyətimizi belə mürəkkəb məqama gətirib çıxardan ən başlıca problemdir. Zamanında Azərbaycan bir yönümlü siyasət seçmiş olsaydı, onun mərhumiyyəti indikindən daha az ola bilərdi. Oxşar problemi bilirsiniz ki, Ukrayna, Gürcüstan yaşayır və sizə bir buna bağlı məlumat verdim ki... Amma Ukrayna ilə Gürcüstan birbaşa mövqə bildirirlər ki, yəni biz Avropa və Qərb yönümü tutmuşuq. Yəni birbaşa olaraq açıq deyirlər və bu... Bəli, ona görə də bilirsiniz ki, hətta Ukraynaya son bir ildə Qərb beynəlxalq maliyyə institutları tərəfindən milyardlarla vəsait yardım edilib ki, Ukrayna iqtisadiyyatı, Ukrayna xalqının güzəranı yaxşılaşdırılması ilə bağlı. Qeyd elədiyiniz ölkələrdən Qazaxıstan və Belarusiya. İlk gündən elan edilir ki, biz Rusiyanın yanındayıq. Və ona görə də düz zamanında tətbiq olundu, amma sonradan o qədər də bugün Amerika və yaxud Avropa institutları üçün maraqlı deyil ki, indiki mərhələdə Qazaxıstana və yaxud Belarusiyaya qarşı əlavə sanksiyalar tətbiq edilir. Amma Azərbaycan, əslində belə idi də, Azərbaycanla Ukrayna hadisələri
Xüsusilə Şərq tərəfdaşlığı platformasında bilirsiniz ki, 6 ölkə var idi. Gürcüstan, Moldova, Belarusiya, Ermənistan, Ukrayna. Azərbaycan və Ukrayna. Bu ölkələrdən ikisi bir mənalı olaraq Rusiyanın yanında dayandı. Ermənistanla Belarusiya, Moldova ilə də Gürcüstan birbaşa Avropanın yanında dayandı. Seçim mərhələsində Ukrayna ilə Azərbaycan idi. Ukraynadakı hadisələrin bir az irəliyə getməsi əslində Azərbaycana bir vaxt qazandırdı. Yəni ola bilərdi ki, Ukraynadakı hadisələr Azərbaycanda daha tez olsaydı, Ukrayna hələ qalmış ola bilərdi. Yəni həmin o dediyimiz ikili siyasəti bilirsiniz ki, vaxtilə Yanukovic hakimiyyət aparırdı. Həm Avropaya yaxınlaşma siyasəti aparırdı, həm Rusiyaya yaxınlaşma. Amma orada o hakimiyyət dəyişikliyi baş verdiyinə görə artıq problemlər Ukraynada bir az da dərin füsad aldı. Və bu gün Azərbaycan elə bir mərhələyə gəlib çıxardı ki, hazırki siyasətinə Azərbaycan o seçimi etmək zorundadır. O seçimi etdikdən sonra da onun bədəlini ödəmək zorundadır. Amma bu nə qədər tez olacaq, gec olacaq da onu indidən söyləmək çətindir. Çünki hakimiyyət mümkün qədər dirəniş göstərir, sanki möcüzələr gözləyən kimi davranır. Amma çox yaxşı olardı ki, bunu müstəqil ekspertlər də təklif eləyir. Ayrı-ayrı siyasi təşkilatların da bu bəyanatında səsləndirir ki, hakimiyyət bu mərhələdə xalqa açılım etməlidir. Ölkədə xaosun, ölkədə belə deyək də, yaxın şək senarisinin baş verməməsi üçün siyasi institutların formalaşmasına şərait yaratmalıdır. Heç bir iqtidarlar əbədi deyil. O cümlədən hazırki Azərbaycan hakimiyyətdə. Və buna görə Azərbaycan hakimiyyəti bir şeyin fərqində olmalıdır ki, sabahların bunun seçim edəcəyi təqdirdə qarşı tərəfin qəzəbinə səbəbi olanda ölkəni hansı qüvvələrə buraxıb gedəcəkdir. Yəni, bugünkü mərhələdə ayrı-ayrı siyasi təşkilatlar da bunu ifadə edirlər. Bugün Azərbaycanda ilk növbədə hükumətin həyata keçirəcəyi siyasət olmalıdır, anti-böhran siyasəti. Bugün ölkəyə, mən deyərdim ki, güclü demokratiya lazım deyil. Bugün Azərbaycana ilk növbədə güclü sosial ədalət lazımdır. Xalqla hakimiyyət, xalqla bütün demokratik qüvvələrin, mən deyərdim ki, haradasa bir ortaq platform arxasında əyləşə bilməsi üçün bəli, bir dialoq da olmalıdır. Həm vətəndaş cəmiyyəti, həm siyasi partiyalar və hakimiyyət. Və bu dialoqda xalqın özü qədər də daha çox hakimiyyətə lazımdır. Çünki bu tip ölkələrdə faciələr baş verəndə ən çox bunun zərərini sadə vətəndaşla bir yerdə eyni zamanda rejim mənsubları çəkiblər. Bunu yeni dünyanın yeni nümunələri sübut edir. Bunların baş verməməsi üçünsə bilirsiniz, hər halda bizim xəstəmiz olanda, canımız ağrıyanda həkimə də müraciət edirik, amma həm də Allahdan dualar edirik ki, bizə can sağlığı versin. Amma təkcə dualarla sağalmaq olmur. Yəni, bir möcüzələrlə ölkəmini xilas etmək olmaz. Ölkənin xilası əməli, praktiki fəaliyyətdən keçir. Ona görə də məncə hökumət bu məsələlərdə daha ciddi və biraz da soyuq başla qərarlar qəbul etməlidir. İlk növbədə sosial anti-böhran tədbirlərini gücləndirməli, ölkədəki vətəndaş cəmiyyəti ilə və siyasi partiyalarla dialoq içərisində olub, keçid dövrü ilə bağlı vəziyyətdən çıxış yolları axtarmalıdır. Tarix müəllim, sonda yəni əgər vaxtımız qalırsa bir sual aydınlıq ki, sizcə bu ümumi geosiyasi və Azərbaycanın mövqeyin nümayiş fikirlərinizi dediniz. Sizcə neftin ucuzlaşmasına bax bu Azərbaycanda ümumiyyətlə həm geosiyasi baxımdan həm də ümumiyyətlə Azərbaycanın öz siyasi proseslərə təsiri ola bilərmi? Bilirsiniz ki, Azərbaycanda analoqu olmayan iqtisadiyyat, analoqu olmayan inkişaf neftlə bağlı idi və burada da neftlə bağlı iki faktor vardı. Biri Azərbaycanda neft bumu deyilən bir neftin belə deyək də hər il, xüsusən son 1-2 ilə qədər sürətlə həcmi artırdı və ikinci bir məsələ də dünyada qeyd elədiyimiz kimi, o bir qütblü dünya dönəmində neftin qiyməti fantastik həddə qalmışdı. Bugün həm neft qiymətdən düşüb, həm də Azərbaycan neft sərvətinin belə deyək, hasilatı azalıbdır. Bu iki azalma ölkə iqtisadiyyatını elə bir vəziyyətdə belə deyək, haqlamış olur ki, artıq ölkə 2016-cı ilə hansı büdcə gəlirlərinin gedəcəyini fərqində deyil. Bilirsiniz ki, bu günlərim Azərbaycanda yeni inzibati məcəllə hazırlanır, daha doğrusu inzibati pozuntular haqqında məcəllə hazırlanır. Orada cərimələrin artırılmasından söhbət gedir. Bu məcəllənin qanun layihəsi ilə tanış olanda fikirləşsən ki, 2016-cı ilin dövlət büdcəsi sanki cərimə və vətəndaşların belə deyək də üzərinə tətbiq olunan qadağalarla doldurulması planlaşdırılır. Bu isə uzağa gedilə bilməz. Bugün vətəndaşın sosial müdafiəsini gücləndirmək daha çox lazımdır. Yəni ki, vətəndaşı müxtəlif cərimələrlə biraz da o kasıb vaxtına cibinə girmək. Çox sağ olun. Tarif müəllim, təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Hörmətli tamaşaçılar, bugünkü verilişimiz sona çatdı. Növbəti verilişdə görüşənə dək. Sağ olun, salamat qalın.